Heydər Əliyev Fondunun vitse prezidenti, Adi İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın təşəbbüsü ilə 2017-ci ildən Bakının abadlaşdırılmağa, yenilənməyə ehtiyacı olan həyətlərin, parkların, meydançaların bərpasını nəzərdə tutan bizim həyat layihəsi uğurla həyata keçirilir. Layihənin əsas məqsədi Bakı həyətlərinin ekoloji cəhətdən təmiz və abad edilməsi, şəhər ekologiyasının sütununu təşkil edən yaşıllıqların bərpası, sağlam həyat tərzinin formalaşdırılması, sakinler için tehlikesiz ve rahat yaşam şəraitinin yaradılmasıdır. Bizim həyat layihəsi əsasında aparılan abadlıq quruculuq işləri çərçivəsində Nəsim rayonu ərazisində də küçə və parkların, məhəllə və binaların abadlaşdırılması, həyətlərin yenidən qurulması, yeni infrastrukturların yaradılması və yaşıllıqların salınması işləri uğurla davam etdirilir. Həyata keçirilən silsilə tədbirlər çərçivəsində Bakının Nəsimi rayonu 20 Yanvar küçəsi 7A, 9 və Hüseyin Seyidzadə küçəsi 11 saylı binaların əhatə etdiyi ərazidə abadlıq, quruculuq və yenidən qurma işləri başa çatdırılaraq həyat sakinlərinin istifadəsinə verilib. Hazırlanmış layihəyə uyğun olaraq 20 Yanvar küçəsi 7A saylı binanın fasadı, dam örtüyü əsaslı təmir edilib, 4 ədəd giriş qapısı, piləkən qəfəslərinin 16 ədəd pəncərəsi, yağış suları axıdan borular və navalçalar dəyişdirilib. Görülmüş işlər çərçivəsində binaların əhatə etdiyi həyətə asfalt örtüyü və qazon, həmçinin yeni bardürlər və kiçik tullantıların atılması üçün də zibil qutular qoyulub. Həyətin ərazisindəki mövcud yaşıllıqların bərpası ilə yanaşı 50 ədəd müxtəlif növ həmişə yaşıl ağac əkilib və yaşıllıqların suvarılması üçün su xətti çəkilib. Həyətdə yeni işıqlandırma sistemləri qurulub. Rayon ərazisində aparılan abadlıq, quruculuq və yenidən qurma işləri əhalinin böyük razılığı ilə qarşılanır. Görülən işlərə görə rayon sakinləri ölkə başçısına dərin minnətdarlıqlarını bildirir. Bir vaxtlar baxımsız və təmirsiz vəziyyətdə olan həyətlər indi müasir, təmiz, abad və rahat görkəm alıb. Maraqlıdır, bu yenilik, göz oxşayan dəyişiklik haqqında həyətin sakinlərinə düşünür ki, Sahil TV sakinlərin təəssüratlarını sizlərə təqdim edir. Biz bugün çox sevinirik. Leyla xanımın rəhbərliyi ilə, təşəbbüsü ilə yaratdığı bu gözəl binamızı, biz ona böyük minnətdarlığımızı bildiririk. Eləcə də bizim bu Vasif müəllimə, Allah ona da ömrü, can sağlığı arzuluyuruq. Yəni, mən burada hamısına, Vasif müəllimədə, Nizami müəllimədə, mən bu binada, inanın mənə ki, saat 11 idi. Dururdum ki, onlar hamısı burada işləyirdilər. Və ona da onların zəhmətini itirmək haqsızlıq olar. Ona da Allah onların canını sağ eləsin. Çox sağ olsunlar, çox razıyıq. Gecələr də burada olurdular, çox fikir verirdilər, çox diqqət edirdilər. Fəhləsini tutmuş böyüyünə kimi. Hərəkət edirdilər. Mən çox razıyam. Allah hamısının üstündə dursun. Hamısından razı olsun. Həqiqətən də bina çox bərbət vəziyyətdə idi. Bu vəziyyətə bunu gətirdilər. Allah deyən canlarını sağ eləsin. Öz zəhmətlərini Allah halal eləsin onlara. Bu vəziyyətə saldılar. Uşaqlar üçün də təşkil, hər cür şərait yaratdılar. Düzdür, biz özümüz də yaşlı olsaq da çıxırdıq. Oturmağa bayırdə yer yox idi. İndi bu bisetkadır, skamekalardır, uşaqlar üçün məsəl üçün yerlənəcəkdir, hər bir şəraiti yaradıblar. Baxırıq, deyirik ki, əvvəlki vaxtla, indiki vaxt arasında yerlə göy qədər fərq var. Baxırsan, adam ürəyi açılır. Çox təmir işləri getdi, çox zəhmət çəkildi. Cavan oğlanlarımız fəhlələrdən tutmuş, buranı təmizləyən işçilərə qədər çox zəhmət çəkdilər, çox sağ olsunlar, var olsunlar. Burada əməyi olan icra hakimindən, Asif Məhrəmovun böyük əməyi oldu. İnanırsınız, hər səhər biz yuxumuzdan duranda onu həyətdə görmüşük icra nümayəndələri ilə bərabər. Sağ olsunlar, hər şəraiti bizə yaratdılar. Çox sevinirəm ki, bugünkü günlükdə mən həmişə dostlarımla parkda həmişə oynayacağım, çox sevinirəm. Yeni parkın açılmasına çox şad oldum. Xoşuna gəldim. Bəli, xoşuma gəldim. Ən çox nəyi bəyəndim? Ən çox parkın açılmasını, yeni ağaclar qurulması təbiətimizi gözəlləşdirir. Apardığımız müşahidələr əsasında bu qənaətə gəldik ki, Nəsimi rayonu ərazisində abadlaşan, yenilənən və müasir görkəm alan həyətin sakinləri hazırki vəziyyətdən çox razıdırlar. Əvvəl bərbad, indi isə abad həyətinin gözəl görkəmini, təmizliyini qoruyub saxlamaq isə bundan sonra sakinlərin başlıca vəzifəsidir.
Sağlam mühit, sağlam həyat deməkdir. Elə buna görə də 4 ildir ki icra olunan Bizim Həyat layihəsinin Bakının digər rayonlarında da həyata keçirilməsi nəzərdə tutulur. Bununla əlaqədar paytaxtımızın abadlaşdırmaya ehtiyacı olan həyətləri haqqında məlumat və tövsiyələrin Adiyə İctimai Birliyinə təqdim olunması xahiş olunur. Yaqut Ağaçaq qızı Samir Paşayev, 2 Sahil TV.